Bugün Vətən Müharibəsi qəhrəmanı, şəhid başgizir İsmayılov Cəmal Vidadioğlunun yeni dünyaya gələn üçüncü övladı doğum evindən çıxarıldı. Şəhidin övladının xəstəxanadan evə buraxılması mərasimində ailə üzvləri və döyüş yoldaşları iştirak etdilər. Oğlumun oğlu dünyaya gəlib, fərəhlə qürur duyuram. Balamın yadigarı dünyaya gəlib. Üç evladı oldu oğlumun, adını da özü qoyub. Uşağa Böyük Səlcuq dövlətinin qurucularından olan əfsanəvi türk sərkərdəsi Alparslanın adı verilib. Xoş gəldin Cəmalın Alparslanı. Atası kimi igid olsun, qəhrəman olsun, vətəninə, elinə sadiq bir vətəndaş olsun. Atası kimi vətənin çox sevsin. Heç vaxt unutmasın ki, o vətən müharibəsi qəhrəmanı Cəmal İsmayılovun oğludur. Qeyd edək ki, Azərbaycan ordusunun xüsusi təyinatlı qüvvələrinin baş giziri olan Cəmal İsmayılov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsi zamanı Füzulinin, Zəngilanın, Cəbrayılın, Qubadlının, Hadrutun və Laçının azadlığı uğrunda gedən döyüşlərdə iştirak edib. Vətənin igid oğlu oktyabrın 23-də Laçın uğrunda gedən döyüşlərdə şəhid olub.